Şagirdlər, keçən video biz faiz, nisbət və tənasüb bölməsinin test toplusundan 1-dən 64-ə kimi olan testlərin izahını vermişdik. İndi isə yerdə qalan hissəsinin izahlarını verməyə çalışaq. Çalışacağım ki, fərqli olan sualları izah edeyim. Ara sıra sadələrindən eynilərini izah edib, digər oxşarlarını artıq sizin nöqtəlinizə buraxacağım. İnanıram ki, siz də onları özünüz həll edib yorumlara qeyd edərsiniz. Deməli, 64-cü sualda səhv eləmirəmsə qalmışdıq. Başlayaq 64-cü sualdan. Məktəbə gətirilən 450 kitabın 24% fizika, qalanları riyaziyyat kitabıdır. Məktəbə neçə riyaziyyat kitabı gətirilmişdir? Deməli, məktəbə ümumi olaraq 450 dənə kitab gətirilib. Bunlar fizika və riyaziyyat kitablarıdır. Riyaziyyat kitablarıdır. Aha. Deməli, bu kitablardan bizdən soruşur ki, neçə dənəsi riyaziyyat kitabıdır. Deməli, ümumi olaraq 100% kitabdır. 100% kitabdır. 100% kitabdan əgər 24% riyaziyyat fizikadırsa, 100-dən 24-ü çıxaram, qalar burada 76. Deməli, bunların 76% nədir? Riyaziyyat kitabıdır. Yəni biz artıq burada tapacağıq nəyi? 450-nin 76%. 450-nin 76%-ni tapacağım. %76-ya vurulsun. Bu da bərabərdir. 0 ilə bu 0. İxtisar gedər. 5-ə getsə burada qalar 9, burada qalar 2. Bu da bərabərdir. 9 vurulsun 38. Bu da 342 verilmiş olacaq. Deməli, məktəbə gətirilən kitabların 342 dənəsi riyaziyyat kitabıdır. Doğru cavab kimi bizə verəcək 64-də A variantı. Daha sonra baxaq burada 65-ci suala. 65-ci suala. 65-ci sualda 20-də 17. Deməli, ülkənin üzərində görsədim. Çox sadə sualdır bu. Deməli, 20-də 17 deyirsə, 20-də 17 faizlə ifadə edirsə, biz faizlə ifadə edəndə bu neçə vurmalıyıq? Bunu biz 100-ə vurmalıyıq. Buradan 20 ilə 100 ixtisar gedər. Burada qalar 5. 17-ni də 5-ə vuranda alacaq 85%. Doğru cavab bizə C variantına verilib. Daha sonra 66-cı suala bax. 66-cı suala baxaq. Aha. Deməli, 24 saat işlədiyinə görə fəhlə 80 manat aldı. O eyni məhsuldarlıqla 6 saat işləyərsə nə qədər pul qazanır? Tənasübdür. Baxın, 24 saat işləyibsə nə qədər alır? 24 saatın qarşılığında 80 manat ona pul veriblər. İndi deyir, bu 6 saat işləsəydi nə qədər qazanardı? X. Bu da düz mütənasib qiymət olduğuna görə çarpaz vuracaq. X də bərabər olacaq nə? Deməli, 20-yə. Çarpaz vurub da tapa bilərsiniz və ya belə düşünə bilərsiniz. 6 24-dən neçə dəfə azdır? 4 dəfə azdır. Deməli, X də 80-dən 4 dəfə az olacaq. O da nə edəcək? 20. Sonra 67-ci suala baxaq. 67-ci sualda. Deməli, 40 metr kvadrat döşəməni dəyişləmək üçün 6 kiloqram boya işlənərsə, 20-yə nə qədər lazımdır? Yenə tənasib. Baxın, 40-a nə qədər olub? 40-a 6 kiloqram lazım olub. 20 isə X. Buradan da X-i tapsaq, X bərabərdir. Çarpaz da vurub tapa bilərsiniz. Və yaxud da ki, belə də tapa bilərsiniz. Daha doğrusu 3 yox. Üzrü sayın 3. Deməli, 20 metr kvadrata da 3 kiloqram boya lazım olacaq. Doğru cavab kimi bizə verib A variantında. Və yaxud da belə tapa bilərdiniz. 20 40-dan neçə dəfə azdır? 2 dəfə azdır. X də 6-dan 2 dəfə az olacaq bu formada. Daha sonra 68-ci sual. 68-ci suala baxın. Deməli, tənasübdə X-i tapın. Biz demişdik ki, tənasübün əsas xassəsi nə idi? Kənar ədədlərin hasili orta ədədlərin hasilinə bərabərdir. Yəni, X-i vuracam 8-ə. Bərabər eləyəcəm. 16-nı vuracam 32-yə. Buradan da ixtisar gedəcəm. Burada 2 qalır. X də bərabərdir 64. Bu formada doğru cavab kimi bizə verəcək A variantı. Sonra 69-cu sual. 69-cu sualda faiz verilib bizə. 170%-i onluq kəsir şəklində göstərin. Əgər faiz verilib bizə ədəd şəklində, yəni onluq kəsir şəklində göstərin deyirsə, biz həmin faizi 100-ə bölməliyik. Yəni, burada 175% verildiyinə görə bunu böləcəm 100-ə. Bu da bərabərdir
1 tam %75. Doğru cavab kimi bizə verəcək burada? D variantı. Daha sonra artıq 70-ci sualda nətərdir? 70-ci sualda isə bunun əksidir, yəni tərsinədir. Burada da bizə deyir ki, bunu da yazaq. Deməli 70-ci sualda deyir ki, 0,275-i onluq kəsirini faizlə göstərin. Bu zaman biz 0,275-i vurmalıyam nəyə? Vurmalıyam ki, 100-ə faizlə göstərim. Bu da bərabərdir 27,5 faiz. Sonra 71-ci sual. 71-ci suala baxaq. Qələm niyə? Belə yazır. Nəsə, 71-ci sual. Piyada yolun 25%-ni getdikdən sonra yolun hansı hissəsi gedilməmiş qaldı? Deməli, piyada 25% gedibsə, artıq yol ümumi olaraq 100%-i qalıb. Bunun nə qədər? 75%-i qalıb. Yəni 100-dən çıxıb tapdıq da. Deməli, deyir ki, hansı hissəsi qalıb? Aha. Deməli, yol ümumi 100% idi. Bu 75%-i qalıb. Yəni 75 bölünsün 100 faiz. Bunu da hissəni tapanda nə deməkdir? 4-də 3 deməkdir. 4-də 3 deməkdir. Bu da bizdə verəcək nədir? Deməli, 71-ci sualda Y variantı. Y variantı. Daha sonra gəlin baxaq burada biz 72-ci suala. Aha. 72-ci sual. 70-ci sualda deyir ki, 2,8 kiloqram konfet üçün 19 manat 60 qəpik pul verilmişdirsə, həmin növ 3 kiloqram konfetə nə qədər pul verilmişdir? Deməli, burada tənasübdür. Yenə də tənasüb. 2,8 kiloqrama nə qədər pul verilmişik? 19 manat 60 qəpik. İndi 19 manat 60 qəpikdə qəpiklə yazanda 19,6 yazılır. 60 da yaza bilərsiniz. Heç bir mahiyyəti yoxdur. Sadəcə ilə 6 yazırıq. Sonra 3 kiloqrama da x. Tənasüb bildiyin qaydayla vurub böləcək. X bərabərdir 3 vurulsun 19,6 bölünsün 2,8. Bu da eləyəcək, səhv eləmirəmsə, ixtisar getsə, burada qalacaq 7. Bu da eləyəcək 21 manat. Deməli, 3 kiloqramı da biz 21 manat pul verilmiş olaraq. D variantı. Daha sonra 73-cü sual. 73-cü suala baxaq. Velosipedçi uzunluğu 25 kilometr olan yolu 40%-ni getdi. O yolun sonuna çatmaq üçün daha neçə kilometr getməlidir? Deməli, 40%-ni gedibsə, yolun 60% qalıb. Ya elə də tapa bilərik. Və yaxud da ki, belə ən sadə üsul. 25 vurulsun %40. Nə eləyəcək bu da? Deməli, 5-ə gedəcək burada. Daha doğrusu burada qalır 4 bərabərdir 10. Aha. Deməli, o yolun uzunluğu 25 kilometrdir. Yolun 40%-ni gedibsə, 10 kilometrini gedib də, yəni 25-in ümumi olaraq 25 kilometrdir. Bunun 10 kilometrini gedib nə qədər qalıb? 15 kilometri qalıb. Bu formada tapmaq olar. Və yaxud da ki, başqa üsulla necə? 40%-ni gedibsə, bayaq onu demək istirdim. 40%-ni gedibsə, nə qədər qalıb? 60% qalıb da. O zaman biz 25-i vuracaq %60-a. Bu da ixtisar gedəcək. Burada qalacaq 15. Hər iki üsulla da yazmaq olar. Bu formada. Daha sonra gəlin baxaq biz burada 74-cü suala. 74-cü sualda görə nə soruşur? Deməli, göbələk qurulduqda kütləsinin 85%-ni itirir. 24 kiloqram qurudulmuş göbələk almaq üçün nə qədər təzə göbələk götürmək lazımdır? Deməli, mən burada bilmirəm nə qədər göbələk lazımdır. X deyəcəm 74-cü sualda. Tutaq ki, bizə x kiloqram göbələk verilib. Bu 85%-ni itirirsə, xalis nə qədər qalır? Yəni 15%-i qalır da. O zaman x vurulsun %15 bərabərdir nəyə? 24-ə. Bu qədər sadə. Buradan da 3-ə ixtisar aparsaq, burada qalar 8, burada qalar 5, 5 ilə də 20 ixtisar gedər, burada qalar, daha doğrusu 5 ilə 100 ixtisar gedər, burada qalar 20. X də bərabərdir 8 vurulsun
20, bu da bərabərdir 160. Deməli bizə 160 kiloqram göbələk lazımdır ki, ondan xalis 24 kiloqram göbələk qalsın. C variantı. Daha sonra 75-ci sual. 75-ci suala baxaq. İclasda 300 nəfər iştirak edir. Qərarların qəbul edilməsinə 225 nəfər razılıq verdi. Qərarın qəbul edilməsinə bütün iştirakçılar neçə faiz razılıq verdi? Çox sadə. Yəni burada deyir ki, 225 300-ün hansı neçə faizidir? Yəni 225 nəfər qərar verilibsə, bunu böləcəm ümumi iştirakçıların sayı 300-ə, vuracam 100-ə. Bununla da 300 ixtisar gedər. Burada qalır 3. Bu da bərabərdir 225-i də 3-ə böləndə alacaq 75. Doğru cavab oldu nə? 75 A variantı. Sonra 76-cı suala baxaq. 76-cı suala baxaq. Balın tərkibində 12% su var. 5 kiloqram balın tərkibində nə qədər su var? Deməli 5 deməli su soruşulsa, vəsə, əla. Deməli 76-cı sualda. Elə bildim bizdən başqa soruşur. Yox, 5 kiloqram elə bizdən soruşulur ki, elə 5-in vur 12-yə böl 100-ə. Bu qədər sadə. 5 vur 12 böl. Burada nə qalır? 20 bərabərdir 0,6. Deməli 5 kiloqram balın tərkibində 0,6 kiloqram nə var? Su var. Bu da C variantı verilir. Daha sonra 77-ci sual. 77-ci sual. Bayaqdan işləyirəm. Demək ki, təkrar suallar nəsə gəlmir. Açıq tiplərdə olacaq. 77-ci sualda bizdən 77-də soruşulur ki, diaqramda okeanların tutduğu sahələri göstərilmişdir. Atlantik okeanın sahəsi Sakit okean sahəsindən neçə faizidir? Deməli, burada siz diqqətlə diaqrama baxsaq, bizdən Atlantik soruşur və Sakiti soruşur. Deyək ki, Atlantik okean nə qədərdir? 90-dır. Sakit okean isə 180-dir. Deməli, bizdən də faizdən sonra Atlantik okeanın Sakit okeanın sahəsi neçə faizdir soruşur. Burada Atlantik okean 90-dır. 90 bölünsün. Sakit okean qədərdir? 180-dir. Bunu vuracaqsınız 100-ə. Bunu da biz 100-ə vuranda bərabərdir. 2'də 1 deməkdir. 180'də 90 vurulsun 100. Bu da bərabərdir 50. Deməli 50% təşkil edir D variantı. Sonra 78-ci sual. 78-ci sual burada verilib yəqin ki, burada isə nə verilib bizə? Şərtimi bir dənə oxuyaq. Əslində eynisidir, sadəcə yenə də yazacağam. Bizə burada deyir ki, şimal buzlu okeanın sahəsi Hind okeanı neçə faizini təşkil edir? Şimal buzlu okean Hind okeanı neçə faizini təşkil edir? Şimal buzlu okeana qədərdir? 15'dir. Hind okeanı 75'dir. 15'i böləcəyik 75'ə. Vuracağıq nə? 100'ə. Bu qədər sadə. Bu da bərabərdir. 5'də 1 deməkdir. 5'də 1 də 100'ə vuranda 20% almış oluruq. Doğru cavabımız oldu C variantı. Daha sonra 79-cu sual. 79-cu suala baxaq. Deməli 79'da. Əslində buna aid işləmişik. Sadəcə bir dənəsini işləyəcəm. Digərlərini özünüz yazarsınız. 0,4 bölünsün x. Yəni kəsin əsas xassəsi nə idi? Kəsin əsas xassəsi yox. Tənasübün əsas xassəsi üzrü sayın. Demək, kənar ədədlərin hasili orta ədədlərin hasilinə bərabərdir. Yəni biz burada x-i vuracağıq 6-da 19'a bərabər eləyəcəyik. 0,4 nə deməkdir? 9'da 4 deməkdir. 9'da 4 vurulsun %57. %57. Deməli, buradan da ixtisarlar aparsaq, 19 19'a gedəcək 1 dəfə, 57'yə gedəcək 3 dəfə, burada qaldı 3. Daha sonra 6 3'ə gedəcək 2, 9 3'ə gedəcək 3 dəfə, 2 də 100 ilə gedəcək, burada qalacaq 50. Buradan da x bərabərdir. Daha sonra bu 3 ilə də bu 3 gedəcək, x bərabərdir 50 bölünsün 4'ə. Bu da bərabərdir 50'nin də, daha doğrusu 50 yox, 4 bölünsün 50. Yerlərini dəyişək yazdıq. 4 bölünsün 50. Bu da bərabərdir 0,8. Doğru cavabımız bu səviyyədə Y variantı. 80-ci sualda artıq eynisidir, sadə sual. Onu da özünüz yazarsınız. 81'ə baxaq yaxşı. 81'i biz yazaq. Deməli 3x
bölünsün 3y bərabərdir 9-un 10-a nisbəti varsa xy nisbəti bizdən soruşur. Biz bunu belə yaza bilərik də. 3x bölək 5y. Zaten bizdə nəticədə də nisbət soruşur. Bərabərdir 9-un 10-a nisbəti. Buradan 3 ilə bu 9 gedir. Burada qalır 3. 5 ilə də bu 10 gedir. Burada qalır 5. Aldıq nə? X bölünsün y bərabərdir 3 bölünsün 5. Bizdən nəyə soruşur? Bizdən x, y nisbətini soruşmur. Tapdıq da. 5-də 3. Bu da nə deməkdir? Burada deməli neysə səhv yazmamışıq ki. Deməli 3-də 5 daha doğrusu burada niyə belə oldu? 3-ü də 5-ə böləndə bəli. 3-ü də 5-ə böləndə düşəcək neçə? 0.6 düşür, ancaq 0.6 yoxdur. Neysə yəqin səhv getmiş. Üzr istəyirəm. Burada 2 eləyir axı. Burada 2 eləyir. Burada 10'da olacaq. 3 bölünsün 2. 1,5. 1,5. Doğru cavab kimi bizə verəcək A variantı. Sonra 82-ci sual artıq eynisidir. Gəlin baxaq biz 83-cü suala. Deməli 83-cü sualda görək nətər verir bizə. Kitabın qiyməti 20% uzlaşdıqdan sonra 16 manat olubsa, kitab əvvəlcə neçəyə idi? Deməli, kitabın qiyməti 20% ucuzlaşıbsa, 83-cü sualda. Kitabın qiyməti əgər 20% ucuzlaşıbsa, deməli o 80% ilə satılıb da. Düzdürmü? 80% də 16-dır. Bizdən də əvvəlki qiymətini soruşursa, əvvəlki qiyməti 100%-dir. 100-ə də x deyəcəm. X də buradan bərabərdir. 16 ilə 80 ixtisar gedir. Burada qalır 5. X də bərabərdir. 100-də 5-ə böləndə 20. Deməli, kitabın əvvəlki qiyməti 20 manat imiş. Sonra 84-cü sual. 84-cü sual. Çantanın qiyməti 25% bahalaşdıqdan sonra 40 manat olubsa, çanta əvvəlcə neçə idi? Əvvəlcə 100% idi. Ancaq 100%-ə görə biz qiymətini bilmirik. Bizdən də bunu soruşur. Bilirəm ki, 25% bahalaşanda, yəni bunu 125% ilə satanda neçə satıblar? 40 manata satıblar. Buradan da x bərabərdir. 25-ə gedər 4, 25-ə gedər burada 5, 5 ilə də 40 gedər 8, x də bərabərdir. 8-ə 4-ə vuranda 32. Deməli, əvvəlcə bunun qiyməti 32 manat olub. Bu da B variantında verilibdir. Sonra 85-ci suala baxaq. 85-ci suala baxaq. Malın qiymətini 50% artırdılar. Sonra yeni qiyməti 50% artırdılar. Malın ilkin qiyməti necə dəyişdi? Deməli, malın ilkin qiyməti bilmirəm. 100. Vurulsun 50% artırıblarsa, deməli 100-də 150 olub. 100-də 150 olub. Daha sonra isə bunun yeni qiyməti artıq yəni 100%-dir. Yəni biz burada artıq ikinci dəfə 150-ni unuduruq. İkinci qiymətimiz burada 100-dür, 100% olur. Yenə də 50% artıblar. Yenə 100-də 150. Bizdən bunu soruşur. 100-lər gedəcək. Sıfırlarla gedəcək. 15-15-ə vuranda 225. Deməli 225% oldu. Əvvəlcə malın qiyməti 100% idi. Sonra artdı, oldu nə qədər? 225%. 225%. Nə qədər artdı? Fərqi 225-dən də çıxacaq. 225-dən də çıxacaq 100-ü. Bərabərdir 125%. Deməli malın qiyməti 125% artdı. D variantı. 86-cı sualda 2 müsbət ədədin biri 10, digəri isə 30% artırılarsa, onların hasili necə dəyişər? Deməli 86-cı sualda izah eləyək. 86-cı sual. 2 müsbət ədəddən biri 10%, digəri isə 30% artırılarsa, onların faiz deməli artırarsa, onların hasili necə dəyişər? Baxın belə deyək. Götürək ədədlərimizi 10. Deyək ki, birinci ədədlərimizin hər biri 10-dur. Hər biri 10-dur. Biraz səliqəli yazaq. 10. Düzdürmü? Bunların hasili nə eləyir? Bunların hasili verir bizə 100. Ən sadə üsul. Ədəd qoyub yerinə hesablayırsınız. Deməli, onun 10% artıranda nə olur? 10% artıranda 110% deməkdir. O da ki, yəni 11. 11 vurulsun. Onu 13% artıranda isə 13. 30% daha doğrusu artıranda 13. Bunların hasilinə verəcək bizə 143 vermiş olur. 143. Əvvəlcə 100 idi, sonra oldu 143. Faizlə də göstərsək 100%-ə
100%-ə 100, x faizə isə 143. Buradan x-i tapırıq neçə? X-i tapırıq 143. Düzdürmü? Deməli 143%. Əvvəlcə 100% imiş, sonra oldu 143%. Nə qədər artdı? 43% artdı. 43% artdı. Ən sadə üsul budur. A variant. 87-ci sual artıq eynisidir. Bunu sizin öhdənizə buraxıram. Çalışacağım ki, bəzilərində oxşarlarını deməyim. Çünki kopyalamaq olmasın da, yəni özünüz də nələrsə yaza biləsiniz. 88-ci sual. 88-ci sualı izah eləyək. Bizdən tənasübdə x-i tapın soruşur. Deməli biz burada çarpaz vursaq, birinci gəlin köçürək. X çıxılsın c bölünsün, x üzərinə gəlinsin a. Bərabərdir, c bölünsün b. Çarpaz vursaq, c vurulsun, x plus a bərabərdir, b vurulsun, x minus c. Vurub açsaq, cx üzərinə gəlinsin ca bərabərdir, bx çıxılsın bc. Tənasübdə x-i soruşursa bizdən, x-ləri bir tərəfə keçirsək, ədədləri də bir tərəfə keçirsək, deməli alaraq ki, bx, cx-i gəlin keçirdək sağ tərəfə, digərini keçirdək, cavab mənfi ilə alınmasın deyə. bx çıxılsın cx bərabərdir, ca üzərinə gəlinsin bc. X-i buradan xaricə çıxarsaq, vuruq kimi çıxarsaq, b çıxılsın c bərabərdir. Digərindən də biz c-ni çıxarsaq, a üzərinə gəlinsin b almış olaraq. Onda x də bərabər olacaq nəyə? Hasildirsə, c vurulsun a üzərinə gəlinsin b bölünsün b çıxılsın c-yə. Bu formada olacaq. Doğru cavab kimi də bizə burada verib nə? Y variantı vermiş olubdur bu formada. Sadə sualı sadəcə bir dənə hesablama lazım idi. Sonra deməli 89-cu sual. 89-cu sual. Məktəb olimpiyadasında 200 oğlan və 300 qız iştirak edir. Qızlar bütün iştirakçıların neçə faizini təşkil edir? Deməli 200 dənə oğlan varsa, 200 dənə oğlan var, 300 dənə də qız var. Cəmsi nə qədər şagird var? 500 dənədir. Bunların cəmidə, yəni 500. Bizdən də soruşur ki, qızlar bütün iştirakçıların neçə faiz? Yəni 300 500-ü neçə faizdir? 300 bölünsün 500 vurulsun 100. Sıfırlar gedəcək. 5-də 3-də 100-də vuranda 5 ilə də 100 gedəcək. Burada qalacaq 20 bərabərdir 60%. Deməli 60% qızdır, 40% də oğlandır. Bizdən qızları soruşurdusa 60 götürəcək. Doğru cavabımız oldu B variantı. Sonra 90-cı suala baxaq. Artıq seçimlərdən qurtardıq. 90-cı suala baxaq. Portağalla dolu səbətin kütləsi 16,8 kiloqram. Boş səbətin kütləsi isə 8 qramdır. Boş səbətin kütləsinin portağalın kütləsi olan faiz nisbətini hesablayın soruşur bizdən. Deməli, dolu səbət deyilsə, burada həm səbətin çəkisi var, kütləsi var daha doğrusu. Həm də portağalın kütləsi var. Bu ümumilikdə nə qədərdir? 16,8 kiloqram verir bizə. Bizdən boş səbətin kütləsi isə 800 qram verirdi. Mən ilk öncə cavab burada ikisində cəmi kiloqramla verdiyinə görə 800 qram da çevirməliyəm kiloqrama. Deməli 800 qramı kiloqrama çevirmək üçün bilirik ki 1 kiloqramımız 1000 qramdır. 1000 qramdır. Onda mən 800-ü böləcəm 1000-ə. Alacam nə? 0,8 kiloqram. Deməli 0,8 kiloqram nədir? Səbətin qiymətidir. Daha doğrusu kütləsidir. Portağal tapmaq üçün də ümumidən çıxmalıyam nəyi səbəti? 16,8-dən də çıxacam 0,8-i. Deməli burada 16 kiloqram portağal var imiş. Bizdən də nəyi soruşurdu? Boş səbətin kütləsinin portağalın kütləsi olan faiz nisbətini soruşur. Deməli 0,8-i böləcəm 16-ya, vuracam 100-ə. Məndən bunu soruşur. Bu da bərabərdir. Deməli 16-da 0,8 20-də 1 deməkdir. Bunu da vururuq 100-ə.
Bu da bərabərdir 5. Deməli 5%-in təşkil edir. Bu da doğru cavab kimizə verir 90-da A variantı. 91-ci sual da eynisidir. 91-ci sual artıq özünüz yazarsınız. Fərqli suallar izah eləyək ki, yəni təkrarçılıq olmasın. Özünüz nələrsə yaza biləsiniz. 91 yox, 91 artıq yazmadıq. 91 siz yazırsınız. Biz yazacağıq burada 92-ci sualı. Deməli 200 ədədi 1, 3, 6 nisbətində 3 hissəyə ayrılmışdır. Alınmış ədədlərin ən böyük və ən kiçiyin fərqini tapın. Bu sualdan da işləmişik keçən video sualları izah eləyəndə, amma yenə də işləyək. Deməli nisbət deyirsə, biz bunları K ilə deyəcəyik. 1K, üzərinə gəlinsin 3K və üzərinə gəlinsin 6K. Bunların cəmi nədir? Bunların cəmi bizə verib 200. Yəni 200 ədədi bu nisbətdə bölünür. Buradan həll eləyəndə alırıq ki 10K bərabərdir 200-ə. K-nı da buradan tapırıq neçə? 200 bölürük 10-a 20-yə. Deməli K 20-dir. Böyük ədəd birinci ədədimiz 1K idi, olub 20. İkinci ədədimiz 3K idi. 3-ü vuracam 20-yə 60. Üçüncü ədədimiz 6K idi. 6-nı da vuracam 20-yə 120. Məndən burada böyük ədədlə kiçik ədədin deməli fərqini soruşur. Yəni 120-dən çıxacam 20-ni, eləyəcək nə? 100. Doğru cavab kimizə verib bu? C variantında. Daha sonra 93-cü suala baxaq. 93-cü suala baxaq. Səndəki suyun 40% buxarlandıqdan sonra səndə 120 litr su qaldı. Qalan suyun miqdarı neçə faiz artırmaq lazımdır ki, səndə əvvəlki qədər su alınsın? Deməli, əgər burada 40% su buxarlanıbsa, ümumi olaraq deyək ki, səndə 100% su var idi. Düzdürmü? Bunun 40% buxarlanıbsa, səndə qalan suyumuz artıq 60% təşkil edəcək. Düzdürmü? Bizə deyir ki, sonra səndə 120 litr su qaldı. Səndə 60% su qaldı. Deyir ki, bu 120 litrdir. Bu 120 litrdir. Bizdən də soruşur ki, qalan suyun miqdarı neçə faizi artırmaq lazım ki, səndə əvvəlki qədər su alınsın. Deməli 60%-ə 120-dir, əvvəlki qədər 100%-dir. 100%-ə də artıq deyəcəm nə qədər? X deyəcəm. 100%-ə də X deyəcəm. X litr daha doğrusu. X də buradan bərabərdir. Deməli 200-ə. X bərabərdir 200-ə. Deməli səndə əvvəlcə 200 litr su olub, ancaq buxarlandıqdan sonra səndə qalıb 120 litr su. İndi bizdən soruşur ki, qalan suyun miqdarını neçə faiz artırmaq lazımdır ki, səndə əvvəlki qədər su alınsın. Deməli burada 200-dən çıxacam 120-ni bərabər nə qədər? 80. Deməli mən səndəki suyu 80 litr artırmalıyam ki, əvvəlki qədər su alınsın. İndi bizdən də soruşur ki, burada neçə faiz artırmaq lazımdır? 80-i böləcəm 120-yə. 80-i böləcəm 120-yə, vuracam 100-ə. 80-i böləcəm 120-yə, vuracam 100-ə. Bərabərdir. Burada da 0-dan 0-a ixtisar gedər. 4-ə aparsaq, burada qalar 2, burada qalar 3. Bərabərdir 200 bölünsün 3-ə. Bu da bərabərdir 66 tam 3-də 2. Deməli 66 tam 3-də 2 faiz qədər artırmaq lazımdır. Daha sonra burada izah eləyəcəm sizə 94-cü suala baxaq. Ayrılmış ən böyük hissəsinin 3 mislini tapın. Gəlin yazaq. Sadəcə ancaq 94-cü sual 92-ci sualla eyni tiplidir. Amma yenə də yazaq. Yenə də yazaq. Burada 3 mislini soruşur. 94-cü sualda. Deməli, 150 ədədi 2, 5, 8 nisbətində bölünübsə, bunları K ilə deyəcəm. Və toplayıb 150-yə bərabər eləyəcəm. Bərabər nəyə? 150-yə. Bunların cəmi eləyir 15K. Bərabərdir 150-yə. Buradan K-nı alıram 10. Deməli, K 10 imiş. Ən kiçik hissənin, daha sonra ən böyük hissənin 94-cü suala yazırıq. Ən böyük hissənin neçə? 3 mislini tapın deyir. Deməli, ən böyük hissə neçədir burada? 8K-dır. 8K, K-nı 10 tapmışamsa, 8-i vuracam 10-a. Alacam neçə? 80. Deməli, 80-in 3 misli deməkdir? 3-ə vurmaq deməkdir də. Bu da bərabərdir 240. Doğru cavabımız bizdə olacaq 240. Bu da A variantı verilmişdir. 95-ci suallar özünüz yazarsınız. Deməli, 96-cı sualda yenə
Tənasübün əsas xassəsini çarpaz vurub tapacaqsınız. X-i vuracaqsınız 5-də 1-ə. Burada yazıram. X-i vuracaqsınız 5-də 1-ə, 3-ün altına vuracaqsınız 9-da 4-ə. Bu şəkildə X-i tapmış olacaqsınız. Sizdən X-i soruşur. 97-ci suala baxaq. 97-ci sual. Aha. Qiymətlərin aşağı düşməsinə qədər soyuducunun qiyməti 250 dollar idi. Qiymətlər düşəndən sonra soyuducunun qiyməti 300 dollar oldu. Soyuducunun qiyməti neçə faiz aşağı düşdü? Deməli, ilk öncə yazaq ki, soyuducunun qiyməti endirim olmamışdan qabaq 250 dollar idi. Daha sonra endirim oldu. Bunu saldır nəyə? 230 dollara. 230 dollara. Nə qədər düşdü? 20 dollar endirim olub da. Artıq 20 dollar endirim olubsa, deyək ki, soyuducunun qiyməti neçə faiz aşağı düşdü? Əvvəlcə belə deyək. 250 dollar olanda 100% idi. Artıq 20 dollar olanda X olacaq. X faiz olacaq. Yəni burada faizlə göstərir bizə. Zaten faizlə qiymətini soruşur. Neçə faiz aşağı düşmüşdür? Deməli, buradan da X bərabərdir. X bərabərdir. 20 vurulsun 100 bölünsün 250. Bu da bərabərdir. Bu da bərabərdir 8-ə. Deməli 8. Nə qədər düşdü? Deyirsə soyuducunun qiyməti neçə faiz aşağı düşmüşdür? 8%. 8% aşağı düşmüşdür. Bu da bizə verir nə? B variantında. Sonra 98-ci suala baxaq. Deməli 98-ci sual. 80% spirt almaq üçün 30 litr 90%li spirt məhluluna nə qədər su əlavə etmək lazımdır? İlk öncə biz burada gəlin hesablayaq. Deməli 30 litr 98-ci sualdır. 30 litr 90% spirt məhluluna nə qədər su əlavə edirik deyirsə, gəlin biz burada xalis spirti tapaq birinci. Baxın 30-u vuracağım 90-a. Çünki məhlulum 90-dır. Bunun məhlulumuz 30-dur. Bunun 90% spirt. Böləcəm 100-ə. Buradan alıram 27. Deməli mənim məhlulumda 27 litr nə var? Spirt var. Deməli 3 litrdə su var. Spirt. Bu da su. Deməli məhlulda 27 litr spirt, 3 litr su var. Bizdən soruşur ki, nə qədər su əlavə etmək lazımdır 80%li məhlul alınması üçün. İndi mən burada məhlulun üzərinə X, bax məhlulun üzərinə X litr əlavə belə deyək də, su əlavə etdikdə ümumi məhlulumuz 30 litr idi. Üzərinə X litr su əlavə edəndə ümumi məhlulun kütləsi də artır. Yəni X litrin üzərinə bunu da gələcəm. Mən bilirəm ki, məhluluma mən su əlavə eləmişəm. Yəni spirt əlavə eləmişəm. Ancaq bilirəm ki, burada yenə spirt 27 litr olacaq da. Bizdən də soruşurdu ki, nə qədər su əlavə etmək lazımdır. Deməli, bu zaman mən böləcəm spirti böləcəm ümumi məhlulumuza. Məhlulumuz artıq yeni məhlulumuz nə qədər olur? 30-da gəlsin X vurulsun nə? 100 bərabər neçə olmalıdır? 80%. Aha. Buradan da X-i tapsaq, gəlin ixtisara baxıraq. Buradan qalır 20-yə gedəndə 4, burada qalır 5. Deməli 27-ni 5-ə vuranda 135 bərabərdir 120 üzərinə gəlinsin 4x. 4-ə çarpaz bura vurdum. Deməli 15x bərabərdir. Daha doğrusu 15 bərabərdir 4x-ə. X də bərabərdir 15-də 4-ə böləndə 3,75 verməlidir. 3,75 litr su əlavə etmək lazımdır. Bu da doğru cavab işimizə verir. Nə də C variantında. Sonra gəlin baxaq 99-cu suala. 99-cu suala. Görək nədir? Kvadratın perimetrini 10% artırdıqda sahəsi neçə faiz dəyişər? 99-cu sualda. Deməli, kvadratın perimetrini 10% artırırıqsa, burada gəlin kvadrat çəkəyə bilir. Deyək ki, bu bizim kvadratımızdır. Kvadratın sahəsi
bizdən soruşur. Aha. Deməli deyək ki, kvadratın tərəfi nədir? Olsun 10. Tərəfi 10-sa, təbii ki, bilirik ki, bütün tərəflər nədir? Bütün tərəfləri bərabər. Tərəfi olsun 10. Bunun perimetrinin 10% artırırıqsa, deməli, S-imiz burada nəyə bərabərdir? Birinci gəlin sahəsini hesablayaq. 10 vurulsun 10-a, 10 vurulsun 10-a, bu da bərabərdir 100-ə. Perimetrimiz nəyə bərabər? Bütün tərəflərin cəmi, yəni 4A-ya, 4 vurulsun 10-a, bu da bərabərdir 40-a. Deməli, biz əgər bunun perimetrini 10% artırırıqsa, deməli 40-a 100%-dir. 40-a 100%-dir. 10% artırsa 110% olur da, düzdürmü? Buna da x deyirik. X də bərabər nəyə? X də bərabərdir 44-ə. Aha. Deməli 44 oldu. Tərəfi neçə oldu? 44-ə 4-ə böləcəm, tərəfi oldu 11. Deməli, yeni kvadratın tərəfi oldu 11. Həmin perimetrini tapanda isə 11-i də vuracam 11-ə, tapacam neçə? 121. Deməli, əvvəlcə onun sahəsi 100 idi, sonra oldu 120. 121. Neçə faiz artdı? 100-ə 100% idi. 121-ə də x faiz. X də bərabərdir elə 121. 100%-dən 121-dən də 100% çıxanda artıq faizlərini ifadə eləmişəm. 21% almış olacaq. Deməli, onun sahəsi 21% artmış oldu. Daha sonra 100-cü suala baxaq. Yüzüncü sualda bizdən soruşur ki, bir il müddətində kəndin əhalisi 3% artaraq 824 nəfər olmuşdu. İlin əvvəllər kəndin əhalisi neçə nəfər oldu? Deyək ki, kəndin əhalisi əvvəlcə 100% idi. 100% idi. Bilmirəm sayı nə qədər olub. X. Ancaq bilirəm ki, kəndin əhalisi bir il ərzində 3% artdı. 100-ün üzərinə 3 gələndə 103% artıq yeni olub 103%. Olub nə qədər? 824. 824. Bizdən soruşur ki, əhalinin əvvəlcə nə qədər olub da? Yəni, ilin əvvəlində əhalinin sayı nə qədər olub? Bu da tənasibi hesablayacaqsınız. X də bərabər eləyəcək. Deməli, X də bərabər olacaq. Çarpaz vursaz 800-ə. Deməli, ilin əvvəli əhalinin sayı 800 nəfər olub. Sonra 101-ci sual. 101-ci sual. Məhsuldarlıq 25 sentdən artıb 35 sent oldu. Məhsuldarlıq neçə faiz artdı? Deməli, 25 idi. Birinci 25 idi. Sonra oldu nə qədər? 35. Nə qədər? Neçə faiz artıb burada? Plus 10 artıb da. Bizdən də soruşur ki, neçə faiz artıb? Neçə faiz artıb deyibsə, artıq biz aradakı fərqi böləcək nəyə? 25-ə. Kiçiyinə böləcək. Yəni, 10 bölünsün 25 vurulsun 100. Bu da bərabərdir 40%. Deməli, məhsuldarlıq 40% artıb da doğru cavabımızı verib C variantında. Sonra 102-ci suala baxaq. 102-ci suala baxaq. Turistlər yolun 40%-ni düzənliklə, 26%-ni dağlıq yerlə və qalan 102 kilometrini isə çay boyunca getdilər. Turistlər dağlıq yerdə neçə kilometr getdilər? Aha. Deməli, bunlar birinci, gəlin artıq qeyd edək neçə faizlərin yolla gedibsə. Baxın, deməli 40%-in gedib düzənliklə. 26%-in gedib dağlıq yerlə. Bərabərdir nəyə? Bərabərdir 66. Deməli, ümumi olaraq 66% düzənlik və dağlıqla gediblər. Ümumi olaraq da yol 100%-dir də. 100%-dən də çıxıram. 100%-dən çıxıram. 66%-i. 66%-i tapıram buradan. 30, deməli 4. Deməli, bunlar 34% isə, 34% isə çay boyunca gediblər. Bizdən soruşur ki, 102 kilometr gediblər çay boyunca. 34% tapmışam faizinə görə. 34% deyəcəm 102. Aha. Deməli, bizdən də nəyə soruşurdu? Onlar neçə kilometr dağlıqla gediblər. Aha, dağlıq neçə idi? 26. 26%-ə də deyəcəm x. Bunu da həll edəcəm, tənliyimin cavabı çıxır. X də bərabərdir. Deməli, bu da 34 ilə 102 ixtisar gedəcək. Deməli, x də bərabər olacaq burada 78-ə. Səhv eləmirəmsə 78 olmalıdır. D variantı. Sonra, baxaq biz burada 103-cü suala.
Hı -hı. 103-cü sualda nədir burada? Aha, bizdən y soruşur. Biz də burada birinci nə etməliyik? Birinci x-i tapmalıyıq, çünki x orada artıq məlumdur. Amma digərində gətirib yerinə qoyub y tapacağıq. 103-cü sualda. 103-cü sualda. Bizə verilib ki, x bərabərdir. 2 tam 4-də 1. 2 tam 4-də 1 nə deməkdir? 4-də düzgün olmayan kəsə çevirsək 4-də 9 deməkdir. 4-də 9. Vurulsun. Daha doğrusu bölünsün idi. Artıq bu vurma olacaq. Birinci kəs olduğu kimi çalaq, ikincisini tərsinə çevirirdik. 9-da 13-ə. Sonra çıxılsın. 1 tam 4-də 1 də 4-də 5 deməkdir. 9'lar buradan sarı gedir. Bərabərdir. Qalır 4'də 13 çıxılsın 4'də 5. Bu da 4'də 8 deməkdir. Bu da bərabərdir 2. Deməli mən x-in aldığım qiyməti neçə? 2. Aparıb tənətin yerinə qoyuram. Bax burada yerinə qoyacağım 2. Bu 0.3'dür. Deməli 0.3'dür. 0.3'ü 2'yə vuranda burada alıram 0.6. Bölünsün x-i qeyd bərabərdir 0.9. Bölünsün 4.5. Aha. Deməli 0.6 buradan yazaq. 0.6 bölünsün. Səliqəli yazaq ki, nəsə qələmin hissiyatı zəifdir, nədirsə donur. 0.6 bölünsün. X üzərinə gəlinsin y. Bərabərdir. 0.9 bölünsün 4.5. Aha. Deməli x-in də artıq qiyməti tapışıq. Gəlin elə x-i də yerinə buradan yazaq. X-i neçə tapışam? X-i 2 tapışam. Məndən də y soruşur da, düzdürmü? Aha. Buradan da həll eləsək, çarpaz vursaq. Birinci gəlin elə ixtisar aparaq. Bura gedəcək deməli 1. Bura qalacaq 5. Alacaq nə? 2 üstə gəlsin y bərabərdir. 5-də 0.5 6-ya vuranda 3. Y də bərabər nəyə? Y də bərabərdir 1-ə. Deməli doğru cavabımız oldu A variantı. 104-cü sualda artıq eynisidir. Bunu da özünüz yazarsınız. Gəlin biz yazaq burada 105-ci sualı. 105-ci sual. 105-də bizdən soruşur ki, hər metr kvadrat sahəyə eyni qədər boya işlətməklə sahəsi 12 metr kvadrat olan döşəməni rəngləmək üçün 5 kg. Bayaqları buna aid binəsini yazmışdım, amma yenə də yazacağım. Bax, 12-yə işlədib 5 kg. 5 kg. Bizdən soruşur ki, 18-ə nə qədər lazımdır? X. Bu qədər sadə. Buradan da x bərabər olacaq. Deməli, 18 vuracaqsınız 5-ə 90. 90 da 12 verəndə 7,5 etmiş olacaq. 7,5. Deməli, açıq sual idi. Cavab oldu 7,5. Artıq açıq suallara gəldik. Sonra baxaq burada nəyə? 106, 107, 108, 109. Demək olar 4-də də eyni sualdır. 4-də eyni sualdır. Zaten biz bunları testi izah eləməmişdim. Lap əvvəlcə ilk suallar bunlara aid idi. Orada yetərincə izah eləmişəm, ancaq yenə də göstərəcəm. Baxın, ümumi olaraq 12 dənə kvadratdır, belə deyək. Neçə dənəsi rənglənib? 1, 2, 3, 4, 5, 6. 6 dənəsi rənglənib. Bunu da faizini deyirsə, vuracaqsınız nəyə? Vuracaqsınız 100-ə. Bu da bərabərdir. 12-də 6 nə deməkdir? 2-də 1 deməkdir. 2-də 1 də 100-ə vuranda 50. Deməli, 50 faizi rənglənib. 107-də elə, 108-də elə. 109-da da artıq 3'dür. Orada da olacaq 12'də 3 vurulsun 100. Bu da bərabərdir 25 eləmiş olacaq. Sonra gəlin baxaq biz 110-cu sualda. 110-cu sualda 3 gün ərzində 270 ədəd televizor satılıb. Diaqrama əsasən ikinci gün neçə ədəd televizor satılıb? Deməli, ümumi olaraq neçə faizdir? 100%dir. 30% burada, 40% burada. Nə qədər? 70%. 100-dən də 70'i çıxacağam. 70'i çıxacağam. Alacağım 30%. Deməli, ikinci gün 30% satılıb. Bizdən ikinci günü soruşursa 30% deyəcəm x. 100% nə qədər satılmışdı? 270. Buradan da x-i həll edəcəm. X də bərabər olacaq. Deməli, 30 ilə 100 ixtisar gedəcək. Burada qalır 3. Burada qalır 10. Burada 10 qaldı. Sonra 0-dan da 0 gedəcək. Bu da bərabər olacaq 81-ə. Deməli, 81 dənə nə satılıb? Televizor satılıb bu formada. Sonra gəlin baxaq 111-ci suala. 111-ci sualda eynisidir. Tənlik quram artıq bunu özünüz yazarsınız. Bizə 3 gün ərzində 230 verilibsə, deməli 230'a 100%'dir. Birinci günə soruşur.
20. Deməli, 3-cü gün 20%, ikinci gün 40%-dir. Artıq birinci gün tapmaq üçün 100-dən çıxacam 60%. İkisinin cəmi bu da eləyəcək 40%. Deməli, x-ə də nə deyəcəm? 40 deyəcəm. Buradan da x-i həll eləyib özünüz tapacaqsınız. Bu qədər sadə. Sonra 112-ci sual. Deməli, ədədin 20%-ni azaltdılar. Alınan ədədə isə faiz artırmaq lazımdır ki, əvvəlki ədəd alınsın. Deməli, birinci ədədim 100 idi. Bunu 20% azaltdım, neçə aldım? 80. Artıq yeni ədədim 80-dir. 80-ə 100% kimi baxıram. Əvvəlki ədədim bunu artıq 100 eləmək üçün nə qədər artırmalıyam? Plus 20 artırmalıyam da. Düzdürmü? İndi burada 20 bölünsün. Faizlə dediyinə görə 20 bölünsün 80 vurulsun 100. Görün neçə faizdir. Bu da 80-də 24-də 1 deməkdir. 4-də 1 də 100-ə vuranda 25% almış oluram. Deməli 25% artmaq lazımdır. 113-cü sualda da eynisi. Malın qiyməti 60% artırılmışdır. Alınan qiymət neçə azaltmaq lazımdır? Əvvəlki qiymət alınsın. Deməli malın qiyməti 100 idi. 60% artırdım, oldu 160 artdı. İndi təzədən 100-ə qayıtması üçün nə etməliyəm? Mən burada 60 çıxmalıyam da. Deməli 60-ı da böləcəm 160-a. 60 böləcəm 160-a. Görün neçə faizidir? Vurulsun 100. Formada hesablayacağım, gedəcək. Səhv eləmirəmsə bu da eləyəcək. 600 bölünsün 16. 37 tam onda 5 eləmədi. 37 tam onda 5 formada. Sonra baxaq 114-cü suala. Fəhlilər yolun 13 kilometrini, 130 kilometrini asfaltdan sonra bütün yolun 35% qaldı. Neçə kilometr asfalt qalmışdır? Aha. Deməli burada birinci nə edəcək? Deməli 100%-dirsə, ümumi yolumuz 100%-dir. Düzdürmü? 100% asfaltlanmalıdır ki, ümumi tamamlansın. 100%-dən çıxacam. Deməli 35%-i qalan hissəsini tapmaq üçün nə eləyir? 65% eləyir. Okeymi? 65% eləmiş olur. Aha. Deməli 65%-ə buradan yazıram. 65%-ə deyirəm nə? 130. 35%-ə də deyirəm nə? X. Buradan da x-i tapacağıq. Cavabımız çıxacaq. X də buradan bərabərdir. Deməli, görək hər şey düz yazdıq. 130, bəli, tənimiz düzdür. X də buradan bərabərdir. Bu 5-ə gedəcək 7, bu 5-ə gedəcək 13. Bundan da bu gedəcək 10. 7-ni çarpaz vuracam ona 70. Deməli, bizim 70 kilometrimiz hələ asfaltlanmamış qalıbdır. Daha sonra baxaq 115-ci suala. 115-ci suala. Mağazada almanın 34 kiloqramı satıldıqdan sonra mağazada 34 kiloqram almanı satıldıqdan sonra əvvəlki miqdarının 15% qədər alma qaldı. Mağazada neçə kiloqram alma qalıbdır? Deməli, 15% qədər alma qalıbsa, bunun 85% satılıb. 85% satılıb. 85% deyəcəm 34. Bizdən də 15% soruşa, qalanı soruşsa, buna deyəcəm x. Bu da bərabərdir. X də bərabərdir buradan 6. Daha sonra 116-cı sual. Düzbucaqlı şəkildə yerin uzunluğu 14, eni isə uzunluğun 60%-ni təşkil edir. Aha, 116-cı suala baxaq. 116-cı sual. Deməli, düzbucaqlı şəklində verilibsə, deməli, bunun uzunluğu 15-dirsə, bizdən soruşur ki, bunun eni uzunluğunun 60%-dir. Mən birinci bunun enini tapmalıyam. Uzunluğunu vururam 60-a, bölürəm 100-ə. Bu da bərabərdir 9. Deməli, bunun eni 9-dur. Bizdən nəyi soruşur? Həmin yerin sahəsini tapın. S də bərabərdir 9 vurulsun 15. Bu da bərabərdir 135. 135. Bu sahə sualıydı. Düzbucaqları niyə bura salıblar? Maraqlıdır. Elədi nə? 135 formada. Sonra 117-ci sual. 117-ci sual. Eyni məhsuldarlıqla işləyən 3 fəhlə müəyyən işi 9 saata yerinə yetirir. Həmin işi 9 fəhlə saata yerinə yetirir. Deməli, 3-ə 9 deyirik, 9-a x deyirik. Və bilirik ki, iş fəhlə məsələlərində tərs tənasib asılıdır.
tərs mənası asılıdırsa, çünki burada 3 dənə fəhlə 9 saat işləyibsə, fəhlərin sayı artıb. Fəhlərin sayı artıbsa, yəni zaman da azalacaq da. Buradan da x bərabərdir 3-ə. Düz vuracaqsınız. 9x-ə, 3-ü də 9-a vurub bərabərləşdirəcəksiniz. Daha sonra 118-ci sualda eynisidir. Gəlin biz baxaq burada 119-cu sual. Eyni sualları artıq izah eləmək sadəcə vaxt etkisidir. Yəni onları özünüz bir dənəsini başa düşəndən sonra digərini yaza bilərsiniz. 119-cu sual. Müsbət A ədədi B-nin 40% olarsa, AB nisbətini tapın. Deməli, A bərabərdir. B-nin neçə faizidir? B-nin 40% deməkdir də. Buradan ixtisar aparsaq, 2'ye gedəcək, burada qalacaq 2, burada qalacaq 5. Buradan alıram, mən çarpaz vursam, alıram ki 5A bərabərdir 2B'yə. Buradan K ilə ifadə edəsək, A-ya deyirdik B-nin əmsalı 2K, B-yə də deyirdik A-nın əmsalı 5K. Ancaq K ilə ifadə edib deyirdik. Bizdən də soruşur ki, AB nisbətini tapın. AB nisbəti nə deməkdir? Yəni A bölünsün B nisbəti. Bərabərdir. A-ya neçə demişəm? 2K. B-yə neçə demişəm? 5K. K'lar gedir, qalır 2 bölünsün 5. Açıq sualda yəqin ki, cavab kəsdindən verməyib. 2-ni də 5'ə böləndə 0,4. Doğru cavabımız oldu nə? 0,4. Sonra 120-ci sualda artıq eynisidir. Burada da A ədədi bərabər eləyəcəksiniz. Nəyə? A bərabərdir B vurulsun 20 bölünsün 100. Gəlin biz yazaq 121-ci sualı. 121-ci sual deyir ki, müəyyən yükü daşımaq üçün yük götürmə qabiliyyəti 6 ton olan 1800 avtomobil lazımdır. Bu yükü daşımaq üçün deməli 6 ton yükü daşımaq üçün 18 dənə yük avtomobili lazımdır. Bizdən də soruşur ki, 6 tam 4'də 3'ü tapmaq üçün nə qədər? X. Uşaqlar, bu da deməli tərs mənası cəmiyyətdir. Yəni biz burada deməli neçənci sualda? 121-ci sualda. Deməli biz də burada yazacaqsınız ki, düzünə vurulacaq da, yəni tərs olduğuna görə düzünə vurulacaq. Yazacaqsınız ki, x vurulsun. 6 tam 4'də 3'ü. Gəlin onu düzgün olmayan kəsəyə çevirək. Bu da nə deməkdir? 4'də 6-nı 4'ə vururuq 24, sonra 3 gəldi 27. 4'də 27'yə, bu da bərabərdir 6 vurulsun 18'ə. 18 ilə 27 9'a ixtisar gedəcək. Burada qalacaq 2, burada qalacaq 3. 3 ilə də bu 6 gedəcək, burada qalacaq 2. Deməli, x də bərabərdir 4 vurulsun 2 vurulsun 2. Bu da bərabər nə? 16. Cavabımız elədir 16. Sonra 122-ci sual artıq eynisidir. Onu sizin öhdənizə buraxıram. Gəlin biz yazaq burada. Deməli 123-cü sualı. 123-cü sualda görək nə deyir? Bir il ərzində alma ağacının boyu 20% artaraq 1,68 metr oldu. İlin əvvəlində alma ağacının boyu neçə metr idi? Deməli, bu əkiləndə 100% imiş. Bir il ərzində bunun boyu 20% artdı. Nə qədər oldu? 120% oldu. İndi bizə deyir ki, 120%-ə 1,168 olub. Yəni 120% olub. Nə? Yəni 1,68. Bizdən ilin əvvəli, bizdən 100'ü soruşur. 100 də bərabərdir x-ə. X də buradan bərabərdir 168. 100'ü 1,168'e vuranda 168 edir. 168 bölünsün 120. Bu da bərabərdir deməli 1,4. 1,4 eləmiş olacaq. 1,4. Deməli ilin əvvəli bu ağacın boyu nə qədər olub? 1,4 metr olub. Sonra gəlin baxaq burada 124-cü sual artıq eynisidir. Yəni burada da 124-cü sualda da nətər olacaq? 125'ə deyəcəksiniz 1,5. 100%'ə də deyəcəksiniz x. Buradan həll eləyib x-i tapacaqsınız və düz mütənasib asılıdır. Sonra 125-ci sual. Bizdən soruşur ki, 125-ci sualda 125-ci sual. Bizdən soruşur ki, yaşları 9, 12, 15 olan 3 qardaş
108 manat pulu yaşları mütənasib olaraq böldülər. Kiçik qardaşa neçə manat pul düşdü? Aha. Deməli, 3 qardaşdır. Bunların arasında pulu bölürlər və yaşları nisbətində. Yəni 9K üzərinə gəlinsin 12K üzərinə gəlinsin 15K bərabər neçəyə? 108-ə. 108-ə. Bunların cəmi eləyir 36K. 36K bərabərdir 108. Buradan da K bərabər neçə? 108-də 36-ya böləndə tapırıq 3. Bizdən sonra kiçik qardaşın neçə manat pul düşdü? Kiçik qardaş 9K idi. 9-u da vuracam 3-ə. Tapacam 27 manat. Deməli, kiçik qardaşa 27 manat pul düşüb. Aha. Sonra 126-cı sualda artıq eynisidir. Orada da böyük qardaşı soruşur. Sadəcə rəqəmlər fərqlidir. Gedişat eynidir. Gəlin, mən sizə izah edeyim burada. 127-ci sual. Baxın, deyir, ədəd 50% azaldanda neçə faiz azalır? Deməli, ədədi 50 dəfə azaldırıqsa, ədədimiz olsun 100. 50 dəfə azaldırıqsa, neçə olur? 2. 100% idi. Birinci 100 nə deyib? Dediyimizə görə faizini deyək də. 100% idi. 50 dəfə azaldıq neçə oldu? 2% oldu. Neçə faiz azaldı? 100-dən çıxacam 2%-i, tapacam 98-ci. Deməli, 98% azaldı. Düstur üstündən də var. Ancaq düstursuz, mən yazıram, düstursuz daha yaxşıdır. 128-ci sual. Ədədi 80% azalanda, bu da 127-nin tərsidir. Yəni, orada neçə faiz azalar soruşur. Burada aslında neçə faiz azalar. Burada neçə dəfə azalar soruşur. Tam tərsidir. Deməli, ədəd 80% azalanda. Ədədimiz olsun 100%. 80% azaldığı oldu neçə faiz? 20% oldu. Əvvəlcə 100% idi, indi olub 20. Neçə dəfə azalıb? 5 dəfə. Deməli, 5 dəfə azalıb bu formada. Sonra 129-cu sual. 129-cu suala baxaq. Nəzirin öz pulundan 7 dəftər, 3 karandaş və ya 5 dəftər, 7 karandaş ala bilər. Dəftərin qiyməti, karandaşın qiyməti neçə dəfə çoxdur? Səhv eləmirəmsə, bu sual əvvəlki illər düşmüşdü imtahana. Ya bu il ya da buna bir oxşar sual idi bu formada. Artıq indi yeni topda salıblar test bankına. Deməli, Nəzirin öz puluna 3 dəftər, 7 dəftər. Bunu sileyim. Buna hələ yazmışam. Bunu tam dəqiq oxuya bilmirəm. Aha. Nəzirin öz puluna 7 dəftər və 3 karandaş. Deməli, Nəzirin öz puluna 7 dəftər ala bilir və üstə gəlsin 3 karandaş ala bilir. Və ya 5 dəftər, 7 karandaş ala bilir. Və ya bərabər nəyə? 5 dəftər, 7 karandaş ala bilir. Yəni, bu deməkdir ki, Nəzirin pulu sayıları dəyişsə də pulu hamısına yetir. Yəni, 7 dəftər 3 karandaş da ala bilər və yaxud da ki, 5 dəftər 7 karandaş da ala bilər. Amma bizdən sonra dəftərin qiyməti karandaşın qiymətindən neçə dəfə çoxdur? Dəftərləri bir tərəfə keçirsək, 7D-dən 5D çıxsaq alarıq 2D, bərabərdir 3K-nı da sağ tərəfə atsam 4K-ya bərabər olacaq. Buradan da hər tərəfini 2-yə bölsəm, D bərabər nəyə? 2K-ya. Deməli, dəftər karandaşın 2 dəfə çoxdur. Bizdən nəyi soruşurdu? Dəftərin qiyməti karandaşın qiyməti neçə dəfə çoxdur? Bəli, buradan da göründüyü kimi 2 dəfə çoxdur. Bu qədər sadə. Deməli, dostlar, 130-u da izah eləyim. Bundan sonra dayanaq. Digər hissəsi, səhv eləmirəmsə 177 dənə sual olmalıdır. Bir də ətraflı yazılanlar da var da. Onları da artıq bir növbəti videoda izah eləyərəm. Gəlin 130-cu sualı yazıb yekunlaşdıraq. 130-cu sualda bizə deyir, fəhlə işin əvvəlcə 70%-ni, sonra qalan işin 20%-ni gördü. İşin neçə faizi görülməmiş qaldı. Deməli, fəhlə birinci 100 idi. Belə 100% nə idi? Düzümü? Bunun 70%-ni gördü. 70%-ni deməli, 70%-ni gördü. Neçə faizi qalıb? 30% qalıb da, yəni %30% qalıb. %30% qalıb. Daha sonra yenə 100% olur işimiz. Daha sonra qalan işin 20%-ni gördü. 20%-ni gördüksə artıq qalan iş nə qədər qalıb? 80% qalıb da. 80 bölünsün 100. Bunu hesablayırıq gedir. Sıfırlar gedir, bərabər nə? 24-də. Deməli, bizə nə soruşur? İşin neçə faizi görülməmiş qaldı? İşin 24% görülməmiş qaldı. Bu şəkildə yaza bilərsiniz. Və yaxud da belə də yaza bilərdiniz. Birinci iş deyərdik 100 idi. Düzdürmü? Bunun fəhlə əvvəlcə işin 70%-ni görür. Əvvəlcə 70% görürsə artıq oldu 30. Sonra qalan işin 20%-ni gördü.
30-un da 20% neçədir? 30-un da 20%-ni görübsə neçə faizi qalıbdır? Yəni 80. Sonra 30-u da vuracam 80-ə. Tapacam nə? 24. Daha doğrusu 24. Bəli, 24. Və yaxud da belə də deyə bilərdiniz. Deməli, 30-un 20% neçədir? 6%-dir, düzdürmü? 6%. Buna tapırsınız 6%. Birinci nədir? Baxın 30-dan 100%-dir. 70%-ni görüb 30%-i qalıb. Sonra 30%-in 20%-ni görüb. Nə qədər qalıb? 6% edib də, düzdürmü? 30-dan da çıxacam, niyə mənə bura 6 yazdım? 30-dan da çıxacam həmin o 6-nı, tapıram 24. Deməli 24%-i yekunda nə olub? Qalıbdır. Bu şəkildə. Belə dostlar, deməli bura kimi yazdıq. Ümid edirəm ki, nəsə demiş oldu. Baxaq, dəqiqdir, nə qədərdir bunun sayı? Deməli 177. Bəli, 177 dənə testdir. Bundan sonra, yox, 177 dənə testdir. 130-a kimi izahlədim. Bundan sonraki videoda da 130-dan 177-yə kimi izahlayacağım. Çalışacağım ki, ətraflı olan testlərdə hər birini ayrı-ayrı izah edeyim. Yəni orada oxşar suallar olsa da hər birini izah eləməyə çalışacağım. Sağ olun, sağlıqla qalın.